Qusar rayonundan olan və 2 aydır axtarılan hərbçilərin şəhid olma xəbəri gəlib. Big Az Report istinadən xəbər verir ki, 44 günlük vətən müharibəsində itkin kimi axtarışda olan hərbi qulluqçuların şəhid olduğu məlum olub. Belə ki, Ramazanov Rail Arifoğlu, rayonun Hil, Şahbazov Sərvan, Əli Əhmədoğlu isə Gündüzqala kəndinin sakinidirlər. Şəhidlərin cənazəsi bugün rayon ictimaiyyətinin nümayəndələri və sakinlər tərəfindən izdihamla qarşılanıb və dəfn edilib. Allah rəhmət eləsin.